İctimai televiziya vasitəsilə Eurovision müsabiqəsi haqqında daha dolğun məlumatı əldə edən tamaşaçılarımız, hər vaxtınız xeyir olsun. Eurovision xəbərləri efirdədir. Bildiyimiz kimi bu il Eurovision müsabiqəsi inşallah Danimarkanın paytaxtı Kopenhagen'de təşkil olunacaq. Biz 3 gün həmin o həyəcanı yaşayacağıq. May ayının 6-sında birinci yarım final. Hansı ki Azərbaycan da məhz ilk yarım finalda iştirak edəcək Dilarə Kazımova, ölkəmizin təmsilçisi. İkinci yarım final may ayının 8-də, ən əsası final isə və biz ümid edirik ki, elə finalda da yer alacağıq və layiqli yeri qazanacağıq, may ayının 10-da baş tutacaq. Və müsabiqə başlayan müddətə qədər, hörmətli izləyicilər, biz Eurovision xəbərlərində digər ölkələrlə də sizi tanış edirik. Və biz özümüz öz ölkəmizə Azərbaycanda olduğumuz müddət ərzində səs verə bilmərik. Elə də ki, digər ölkələr. Biz bugün birinci yarın finalda iştirak edən bir neçə ölkə haqqında sizə məlumat verəcəyik. İlk olaraq Latviya təmsilçisidir. O İngilis dilində və Latışca mahnı ifa edəcək. Buyurun, əziz ekspertlər, Yıldar müəllim. Şirin idi bunu ifası? Mən 2-3 dəfə dinləmişəm bu adamın ifasını. Mahnı deyərdim ki, bir dəfə qulaq asırsan, Beatlesların köynə mahnılarında, yəni o şey, o üslubda, yəni ki, köynə yazılmış mahnıdır, üslubda olmuş mahnıdır. Bir hissəsində, məsələn, bir dəfə də qulaq asırsan, məsələn, country, hələ bir qoxusu gəlir bu mahnıda, country üslubunda bir mahnıdır. Bu da ondan ilə gəlir ki, bu, bildiyiniz ki, keçmiş Pribaltika dəvlətlərində, onlar əsasən, hələ bu üslubda öz mahnılarında yazırlar. Yəni ki, sırf Pribaltika üslublu bir mahnıdır. Yəni, adət ən-ənənə Yəni, adi bir mahnıdır. Mənim gəl ki, bu da, inan bura, mən 8-liyə, yəni ki, keçir, finala keçir. Heç 8-liyə belə düşünmürsün. Yəni, 10-luqda ola bilər ki, düşsün. Mahnı özü çox kreativ bir mahnıdır və on, belə deyək də, tərcüməsinə baxsaq, yumoristik bir mahnıdır. Fərqli bir şeydir, ona görə maraqlı ola bilər. İndi isə sıra Estoniya təmsilçisindədir. Əziz tamaşaçılar, Tanyanı izləyək. Görəsən, bu mahnının adı təcrüblüdür. Bəs sizə necə? Təcrüblü gəldimi? İştirakçısı, mahnının adı, ifa, yoxsa yox? Tanyanın düzünə qalsam, mənim mahnısı xoşuma gəldi, musiqisi. Yəni, burada özüm üçün... Yəni, adı kimi təcrüblüdür bu ifa? Necə düşünürsün? Mənim üçün təcrüblü heç bir şey yoxdur. Amma belə deyim ki, bir mahnının özündən xoşum gəldi, nə mənada? Yəni, biraz texno elementləri də var mahnıda. O elementləri də istifadə eləmək nəyə görə artıq irəliyirlər. Yəni, götürürlər texno mahnını və yaxud dubstepnə olan mahnını, o da nə üçün eləyir? Yəni ki, əgər tutaq ki, Eurovizində yer tutmasa belə, daha sonra bunu remix eləyib, artıq klublarda rast qurtqa üçün. Gələcək proqres üçün nəzərə alınır. Əlbəttə, onun üçün. Amma belə bir böyük, yox. Yıldar müəllim, buyurun. Mən deyərdim ki, mahnı o qədər də... Belə də xoş gəlmədi, yəni ki, sözlərini hər halda xəyamla çox kümak ingilis dini bilir, onlara sözlərinə də fikir verir. Mahnı o məli gəl ki, müsabiqə üçün o qədər də yaramır. İndi isə sıra İsveçləri, hansı ki Danimarka məhz bu ilki Eurovision müsabiqəsinin açarını İsveçdən götürdü. İzləyək İsveç təmsilçisini, hörmətli tamaşaçılarımız. Onlar da, İsveçlilər də hər zaman çalışırlar ki, nə isə fərqli yetsinlər, amma bir o qədər qlobal şəkildə yox, sadə formada. Bu dəfə də belə olacaq, yoxsa yox, bilmirəm. Mən tamaşaçı kimi deyil, ekspertlərdən bir əsr peşəkar nəzərindən soruşacaqam, amma ilk olaraq izləmək lazım. Sanne Nilsson izlədik, hörmətli izləyicilər, İsveç təmsilçisidir. Bəs maraqlıdır, Eurovision barədə yazan jurnalistlərin 50-50-yə hesablanıb rəyləri. Çoxu bəyənir, çoxu yox. Bəs siz necə? Necə düşünürsünüz? Biz hələ 50-50-yə baxırıq, yəni ki, qadın yaxşı müğənir, yaxşı oxuyur. Mahnısı da pisdir. Bir üstə tərdi, mən ümumiyyətlə onu deyə bilərəm ki, mən bu mahnıların əksəriyyətində baxmışam, Eurovisionda ifa olunacaq mahnılar. Deyərdim ki, burada sırf mənim məsələdə, dünya görüşümlə, sırf müsabiqəli mahnılar çox azdır. Yəni, adi mahnılardır. Yəni, müsabiqədən sonra nəzər alınan mahnılardır. Balaca, məsələn, Şiləgir üslubunda yazmaq. Məsələn, deyəm ki, bu İsveçli qızın mahnısı bir balaca bu, elə bil ki, Şiləgir üslubundadır mahnı. Yəni, bir yadda qalandır. Amma, məsələn, mən bir balaca şübhələrəm ki, bu mahnı ilə
yuxarı, yani qalib yüksək yerlərdən birini götürə biləcək ya yox. Hmm. Amma müğənni yaxşı oxuyur. Xəyam. Burada da, bu mahnıda da, ilk öncə qeyd etdiyim kimi, yenə də elementlər var. Yenə dubstep, yenə texno muzika. Yəni dediyim kimi. Qızın, belə deyək də, oxumağı vokal tərəfindən mənim heç də xoşuma gəlmir. Doğru. Hətta klipdə belə, həddindən artıq çox falş var. Hətta klipdə. Hətta klipdə və öncədən lentə yazılmış. Öncədən lentə yazılmış, artıq düzəldilmiş mahnıda falşlar çoxdur. Bəs səhnədə nə edəcək bu? Mənim də maraqlıdır ki, bu səhnədə nə edəcək. Amma musiqi ritmikdir deyə ola bilsin ki, onluğa düşdü. Sıra power punkləri, yəni İslandiya təmsilçisindədir. Ön mühakiməyə yox. Maraqlı mahnının məzmunu var. Mətni var. Bu da müəyyən qədər bəlkə də sosial səslənə bilər, bəlkə romantik səslənə bilər. Bilmirəm, əsas odur ki, biz İslandiya təmsilçisiniz. İslandiya təmsilçisini də izlədik. Sizə hansı təsir bağışladı? Bizə o təsir bağışladı ki, bayaq da xəyalına baxırıq, biz də gülürük, gülümsəyirik. Yəni ki, çox xoş təsirat bağışladı. Pozitiv mahnıdır. Pozitiv mahnıdır. Yəni, bərat, yəni ki, bu müsabiqədə deyərdim ki, bu nəsə, mənə gəl ki, orijinallığına görə yeganə bir belə mahnıdır, qrupdur, çıxış edirlər, yox? Qrup şəklində? Yox, yəni bu şəkildə, belə də, belə bir mahnını. Digər yarım finallarda da var, amma İslandiyada özü bir nəzər cəlb edibsə, deməli, nəsə var? Nə bilim, valla, mən açıq deyim sənə, dünyanın düz vaxtında mən belə musiqiyə qulaq asmıram. Qulaq asmırsınız. Ya, düzünə qalsa pozitiv mahnıdır və hətta mənə 80-ci illərin axırı, 90-cı illərin əvvəlini xatırladır. Nəinki mahnının özü, hətta aranjumanda olunan o elementlər də, yəni ki, elə biləsən ki, elə 90-cı illərin əvvəlində yığılıb. Və klipin özü də, ifanın özü də, yəni orada klipdə də istifadə ediblər. Sıra növbəti ölkədə də Albaniyadadır. Hersi ifa edəcək One Night Angry, bir gecəlik qəzəb. Burada qəzəbdən bəhs edir. Bir gecəlik qəzəb. Necə düşünürsün? Ümumiyyətlə, nikbinlikdən biraz kənara çıxsaq, qəzəb, əsər. Qəzəb. Bunlar müsbət, xal qazandıra bilərmi həmin ölkəyə? Baxın, o qəzəbi necə çatdıracaq cəmalətə? Əla. Əla sualdır. Gəlin, baxaq görək, o qəzəbi necə çatdırır tamaşaçılara. Albaniya təmsilçisi Hersi bir gecəlik qəzəb dedi. Qəzəbli idi, Elnur müəllim. Deyərdim ki, belə lirik mahnıdır, pisdir. Amma ki, valla, məni qəzəbləndirə bilmədi yox. Mən babaca deyərdim ki, mən digər ifaçılarda baxmışam. Yəni ki, mən o ifaçılardan daha çox belə baxanda bir mahnı, mahnılarının ifasına qulaq asmışam, onlardan daha çox məsələn belə baxanda ləzzət almışam, nəinki bu mahnıdan. Amma ümumiyyətlə belə də, yəni pis deyil, ortabab bir ifadır. Amma neutral. Vokalist kimi, Eldar müəllim, deyərdim ki, çox qeyri-adi vokal danlıları var bu qızın. Doğrudur. Hersinin. Yəni, qeyri-adi səsə malik olan qızdır və rock elementi var axırda. Pop-rock da hətta deyərdim. Albanlar sevir rock-u. Və simfo-rock-a daha yaxındır, mən deyərdim. Simfo. Və Xaroşoydan, belə deyək, çox gözəl skripkaların saçıdanyası var orada. Rock-la bir. Ki, çox qeyri-adi səsə malikdir. Padacası, hətta deyərdim ki, bircə damcı orada Shakira bənzərliyi var bunun səsində, amma istifadə olunur rock-da. Və orada səsdə Shakira-ya oxşuyurdu. Səsdə biraz, hə, o səsin verilmə. Təqdim etmə məsələsi. Təqdim etməsi, yəni ki, pozisiyada ifa olunması biraz bənzərlik var səsdə. Yəni, daha boğuluq. Və simfo-rockdur. Və skripkalar çox xoşuma gəldi. Düzgün yerdə ifa olunub, skripkalar. Əla. İndi isə, əziz tamaşaçılarımız, hər dəfə iştirakında bir fərqlilik yaradan Rusiya təmsilçiləri gəlir. Tolmaçova bacılarıdır, Şahin. Parla deməkdir və hörmətli izləyicilər, bu Şahin məsələsi Eurovision-da dəfələrlə artıq istifadə olunub. Mahnının sözlərində daha çox intonasiya ora vurulub, adında, səhnə geyimində və s. və s. Bu il bəlkə uğur gətirdi onlara, bilmirik. Gəlin ilk olaraq tamaşaçılara təqdim edək onların çıxışını, sonra yenidən studiyada ilk olaraq Eldar müəllimdən soruşacaq. İzlədik bacıları.
Eldar müəllim, mən söz vermişdim ki, birinci sizdən soruşmaq istəyirəm. Buyurun, fikriniz, münasibətiniz. Yadımdadır siz söz. Ruslar bu il beşlikdə ola biləcəklər, yoxsa yox? Yox, çətin ola beşlikdə. Mən gəlcə onluğa da düşməyəcəklər, mənim zənnimcə. Çünki burada, yəni bundan əvvəlki Rus ifaçıları vardı. Mən gəlir ki, onlardan daha uğurlu idi ifaları. Yəni ki, adım adlar da oxuyur. Bəsəm, mən deyə bilərim ki, bu ilki Avrovision'un bir bazı xüsusiyyəti başqalarına oyla əlaqədardır ki, bu ilki Avrovision'da mahnı, yaxşı mahnı çox azdır. Yəni, ifaçılar da belə baxırıq, yəni ki, yaxşıların görmüşük biz obri, məsələn də Avrovision müsabiqəsində. Orada doğrudan ölkələr elə ifaçılar göndərdilər ki, doğrudan heç gözləmirdi, məsələn, ki, onlar məsələn, uğur götürsünlər. Özü ki, az-çox onlar tanımış ifaçılardır öz ölkələrində əsasən. Bəli, bəli, bəli. O vaxt ki, indi baxıram, hamısı təzələrdirlər. Yəni, bunlar onlar hələ ortaya çıxmayıblar hələ. Yəni, nə deyəcəklər, nə deməyəcəklər bilmirəm. Uğurlu mahnı və yaxud uğurlu ifalə o demək deyir ki, 5-likdə, 10-likdə və yaxud 20-likdə olacaq. Bunların düzünə qalsa mən nəzər yetirdim tarixçəsinə və indiki bu Şahin mahnısına. Nə qədər adamlar işləyib bu mahnının üzərisində. Hətta bunları belə deyək də, PR menedjeri bu ildə Filip Kirkorov olacaq. Mahnı yazıb yenəcə Dimitri Kantopoulos, hansı ki bizə iki dənə mahnı yazıb, mən biləni Fərdin də mahnısını, məhz bu bəstəkardır. Elə Kirkorova da təşəkkür edirik. O da hər zaman dəstəyini Azərbaycana göstərir, Azərbaycan iştirakçılarına. Sağ olsun. Və bu qızlar ilk dəfə deyil ki, Eurovizyonda. Uşaq Eurovizyonda 2006-cı ildə qalib olublar. Vesenni caz mahnısı ilə özü də özləri yazmışdılar. Mənim ötürəcəyim bütün informasiyalar sən verdin, xeyrim, çox sağ ol. Düzünə qalsa, o ki, mən oxudum, nə qədər bura iş qoyulub, nə qədər mahnı, ya güc sərf olunub, aranjman olunubdur. Yəni, ortalıqda elə də güclü bir şey yoxdur. Və əziz tamaşaçılarımız, gözlənilən an. Yəni, Azərbaycan təmsilçisi Dilarə Kazımovanın biz görüntülərini izləyəcəyik, onun klipindən bir parça təqdim edəcəyik. Azərbaycan təmsilçisi, hansı ki Danimarkada məhz ölkəmizi Dilarə Kazımova təmsil edəcək, onun klipindən bir parça izlədik. Eldar müəllim, Xəyyam, münasibətiniz necədir? Dilarə yetərincə Azərbaycan təmsil edə biləcəkmi? Mənə gəlir ki, belədir ki, hamımız arzulayırıq ki, bizim ifaçımız çox yaxşı çıxış eləsin. İnşallah. Çünki nə qədər yaxşı çıxış eləsə, o qədər bizim həm özümüzə xoş gələcək, həm də ki, bizim Respublikamızın, bizim ölkəmizin adını qaldıracaq. İnşallah. Mən ona görə ən yaxşı arzularım var bu qıza ki, yəni ki, ona uğurlar diləyirəm ki, o qız orada doğrudan layiqınca Azərbaycan göstərsin o müsabiqədə. Mahnıya qaldıqca mənə gəlir ki, qız yaxşı oxuyur bu mahnını, amma ki, mahnı çox ağır bir mahnudur. Mən başa düşürəm ki, məsələn, Dilara əsasən caz ifaçısı kimi tanınır bir bağca burada. Caz, rock, maşallahımsa var. Bilmirəm, rockını bilmirəm, bir iki dənə caz eşitmişəm, onu görmüşəm internetdə yazılarını. Yəni, bunları oxuyur, həm də ki, bir üstə tərdir, həqiqətən də lirik mahnını oxumaq çox çətindir. Çünki doğrudan lirik mahnını ifa etmək üçün doğrudan böyük peşəkarlıq lazımdır. Cəld mahnını oxumaq asandır. Sözləri deyirsən, musiqi ilə tez deyirsən, gedir qutar. Amma ki, burada nəfəs var, burada ürək var, qoyma hamısı. Mənə gəl ki, bu mahnı daha çox ağırdır, yəni çox ağırdır bu müsabiqə üçün. Çünki bundan əvvəlki mahnılar bir balaca elə bir ki, onlarda bir temp vardı. Dilarə çox yaxşı oxuyandır, mən uğurlar arzulayıram. Maşallah, Dilarənin təcrübəsi çoxdur, böyük səhnələrdə təcrübəsi çoxdur Dilarənin. İşləyəmə görə o artıq neçə dəfə iştirak edib. Yevrajiya Milli Seçim Turunda iştirak edib. Hətta bir çox iri layihələrdə çıxıb səhnəyə. O vaxtda altılığa düşmüşdür. Bəli, bəli, bəli. Dilarə orada salist idi. Artıq indi özü solo fəaliyyətə başlayıb və mahnı amma Dilarəyə uğun mahnıdır. Yəni, Dilarə özüm tanıdığıma görə onun daxili aləminə uyğun bir mahnıdır. Və məncə çox məharətlə bu mahnının ifa edəcək orada. Dilarə məqsəd yönlü xanımdır. Razısan, herhalde xeyir. Mən razıyam. Artıq neçə illərdir. Əhvalı pozulsa belə o səhnəyə çıxıb, çıxışını sona qədər tamamlayan insanlardandır. Ümumiyyətlə, hər bir incəsənətə bağlı insan elə də olmalıdır. Yəni ki, onun qəlbində, beynində nə qədər problem olsa da o səhnəyə çıxarkən tam dəyişilməlidir. Deyil ana, axır ki, arzusu
ürəyində belə deyək də qalmadı. Çoxdan ki arzusuydu. Əlbəttə çoxdan ki arzusuydu və biz bütün Azərbaycan olaraq onu dəstəkləyəcəyik. Əla, inşallah Dilarəyə yenidən uğurlar arz edirik və xaricdə yaşayan bütün Azərbaycanı sevənlər və azərbaycanlılar Dilarəni dəstəkləməyi unutmayın. Növbə gəldi çatdı 9-cu olaraq səhnəyə çıxacaq. Birinci yarım finalda Ukrayna təmsilçisinə Maria Yerimçuk tik-tak deyəcək. Maraqladı var bunu da. Tik-tak, tik-tak deyərək tik-taka biraz qulaq asaq, sonra elə tik-takla da gəlir. Yevrovizyon xəbərlərini izləyirsiniz. Maria, Ukrayna təmsilçisi tik-tak dedi. Adı maraqlıdır, fərqlidir. Yo, adı deyərdə ki, ümumiyyətlə deyərdə ki, ifa da çox yaxşıdır, çox maraqlıdır, mahnı da çox yaxşıdır. Mən gəlir ki, elə bu müsabiqədə ən yadda qalan mahnılardan və ifalardan biri olacaq bu mahnı. Həm də onu deyim ki, Ukrayna həmişə, neçə illərdir belə baxırım, həmişə öz doğrudan yaxşı ifalarını, yaxşı mahnıları ilə Avrovizyonda da seçilib. Mən gəlir ki, Ukrayna ifaçısı bu illəri nəsə yuxarı yerlərdən birini götürəcək. Səhnəyə yaraşıqlıdır. Bəli. Hətta klipinə izləyərkən də çox xoşum gəldi, düzgün istifadə edir. Mən deyərdim ki, ən yaxşı klip elə onlardaydı. Kompozisiya isə gəldikdə, Eldar mən bilmirəm, siz yana bəstəkarsınız. Bilmirəm, eşitmişsiniz yoxsa yox, Britney Spears'in bir Toxic mahnısı var idi. Toxic yox, obus mahnısı da eşitmişəm. Bax, imenə Toxic mahnısını elə bil ki, Garmanişski daha çox bənziyir. Bilmirəm, mənə yana belə gəlir. Ona qalsa, əgər oturub başlasaq ki, nə nəyə bənziyir? Çox bənziyir, yəni... Mən sizə çox mahnıda deyə bilərəm ki, hansı mahnı nəyə bənziyir? Yəni ki, biz hər halda oturub indi o barədə fikirləşmirik, nə oxşur. Ona qalsa, sonraki ifaçılar var burada. Mən deyə bilərəm ki, obri ifaçıları, mahnıları hər əsən... Proqramdan öncə keçmiş Avrovizyonda olan mahnıları çoxuna bənziyir. Yox, mən niyə deyirəm, Eldar müəllim? Yəni ki, bu mahnı biraz... O Garmanişski yanı ona bənziyir deyə cəmaatın artıq qulağındadır və o mahnı çox popülər bir mahnı idi Toxi. Bəlim, yadımızda da yoxsa yox. Yadımızda. Və ola bilsin ki, məhz o qarmoniyalar Patsaznani, şuuraltı tərəfindən insanlara yaxşı təsir bağladı və məhz ona səs verdilər. Ola bilər. Yəni, öncədən artıq tanışlığı var bu mahnıda. Artıq tanışlıq var orada, musiqi elementlərindən. Ona görə. Belçika təmsilçisi Axel Irsu bu il Mother, ana ifa edəcək. Ana haqqında bəhs edir. Məsələ, və Rusiya təmsilçisi də olub, ana haqqında ifa edib. Mamo, elə Rusiyada keçiriləndə Eurovizyon müsabiqəsi. Və bu da digər aktual mövzulardan biri. Ana. Təbii ki, ana hər kəsə əzizdir. Bunun yəni Avropa, Cənubi Amerika, Cənub, Şimal, Şərq məsələsi yoxdur. İlk olaraq klipini baxaq. İzləyək, əziz tamaşaçılar, mahnı ilə tanış olaq, ritmlərindən tanış olaq. Sonra ekspertlərimiz yaman diqqətlə baxırdılar. Görəsən, nə deyəcəklər? Axel Irsu, Mazə dedim. Hörmətli ekspertlər, sevilən mahnılardan biri olacaq. Mənim üçün çox gözəl mahnıdır, həddindən artıq. Ümumiyyətlə, vokal danlıları həmən bu ifaçıda, Axel'də çox gözəldir. Yəni, gözəldir deyəndə ki, nəfəs baxımından xoşum gəlir. Nəfəsini tənzimləyə bilir. Mən bir vokalist kimi deyirəm. Septondan çox yaxşı istifadə edir. Mənə niyə eləsə gəlir ki, birinci yerə məhz o çıxacaq. Mən olsaydım, mən birinci yerə bu mahnını çıxardım. Eldar müəllim, siz nə düşünürsünüz? Mən deyərdim ki, bu yarım finalda mənim fikrimcə, mənim zərnimcə iki də güclü ifaçı var. Ukraynadır, bir də Belçikadır. Yəni ki, mən Azərbaycandan özümdə də qeyd eləmişəm, yəni bu, əsasən bu ikisini ki, yəni ki, bu ikisi digərlərindən çox fərqlənir. Yəni Azərbaycan ifaçısını kənara qoymaq şərtiyin, yəni digər Avropa ölkələrinin müğənnilərini baxıram. Mənim aləmdə pis oxumur. Mən məsələn, özümdə qeyd eləmişəm ki, bu adam özü yox, mahnısı da oradan çox yaxşıdır. Yaxşı. Baxacaq inşallah, nəzərimiz orada olacaq. Növbədə isə Moldova təmsilçisidir, Kristina Skarlı. Vəşid Ruhu dinlədik, əziz tamaşaçılar. Elə həmin müddətdə, biz izləyən müddətdə artıq bizim ekspertlərimiz müzakirəyə başladılar. Mahnısı da pis deyirdi, özü də yaxşı oxuyurdu Skarlı. Mən, məsələn,
yani ki bir iki üç nəfər yaxşı ifaçılar varsa onlardan biri onu sayıram. Çünki artıq bu birinci yarı finalda dördüncü sizin bəyəndiyiniz Azərbaycanla birlikdə. Sağ olun, sağ qeyd alır, qeyd alırsan da hamısı. Bəli. Gördüyünüz kimi. Sonra deyəcəksiniz. Xəyam. Sən bəyənmədin ama. Yox, bəyənmədim deyə bilmərəm. Çünki mahnı pis deyil. Onu deyə bilərəm. Yenə də Kamran onu qeyd edim ki, burada da bu mahnında da məhz yenilikdir deyə bu artıq bu axırıncı 2 ildə bu stil dubstep. Düzdür, mənə bir klasik musiqini sevirəm həddini artıq. Mənə biraz bu mahnı bu stil xoşuma gəlmir. Dubstep deyiləm. Amma burada da istifadə olunub. Yenə də qeyd etdiyim kimi daha sonra məncə bu mahnı yer tutmayacaq və bu tarixdə qalsın deyə bunu remix, mix edib klublarda istifadə edəcəklər. Maraqlı münasibətiniz var. San Marino təmsilçisi gəlir sırada. 12-ci sırada səhnəyə çıxacaq. Valentina Monetta maybe, bəlkə deyəcək. Və San Marino iştirakçısı haqqında, daha doğrusu mahnı haqqında Eldar müəllim, siz də vurğulamışdınız. Və Avropalı ekspertlər də vurğulamışlar ki, bu mahnı müəyyən qədər plagiata bənziyir. Bəli, mən deyərdim ki, bu elə bizim keçmiş ifaçıların mahnılarını oxşayır. Təqdim eləyək tamaşaçılara, bir onlar da tanış olsun, sonra görək, onlar da bizi izlədiyi müddət ərzində razılaşacaqlar bizlə, yoxsa yox, baxaq. San Marino'dan maybe, bəlkə dedik, bəlkə də bu digər mahnılara bənziyir, bəlkə də yox. Eldar müəllim, bənziyirdi mi? Plagiatlıq? Çox oxşayır, çox oxşayır. Var deməli. Bizim ifaçıların ifa etdiyi mahnılara bənziyir bu. Hətta bizim ki. Yəni, həmin o harmonik üslubunda deyərdik. Sonra özünün xarakteri etibarilə bu işlənmiş yoldu bu. Yəni ki, bu çox çeynənilmiş şeylərdə istifadə olunurdu. Özdə çox vaxt, məsələ, Avrovision özündə müxtəlif ifaçılar, müxtəlif ölkələrin ifaçıları tərəfindən bu üslubda mahnılar olub. Xəyam, sənə də fikrin örgənək və keçəcəyəm bugün danışacağımız son ölkəyə. Eldar müəllim dediyi kimi, mənə də çox çeynənilmiş bir qarmoniyalardan istifadə olunub. Hətta 80-ci illəri mən deyərdim, xatırladı mənə çox. Və yaxşı vokalı var həmən bu xanımın. Deyəm, mənim xoşuma gəldi. Sonuncu bugünkü verilişimizdə haqqında bəhs edəcəyimiz Portuqaliyadır. Hörmətli tamaşaçılar, Suzi, mən sənin olmaq istəyirəm. Deyəcək Portuqalca. Baxdıq, əziz tamaşaçılar. Eldar müəllim, necə düşünürsünüz? Bu il Portuqalların digər mərhələləri keçməyə imkanı var, yoxsa yox? Oxuduğu mahnı bir balaca digərlər namusuna fərqlənir onu ilə ki, samba üslubunda yazılmış bir mahnıdır. Deyərdim ki, Brazilski karnavala oxşayan bir şeydir. Bəli, Brazilya karnavala. Yəni, elə bir ki, finala keçə bilər sizcə? Yox, elə bir ki, Brazilyada qulaq asılsam mahnı. Yəni, adi sıravi Brazilya karnavalı mahnılarından biridir. Amma nəzərə alsaq ki, Avropada Brazilya üslubunu sevirlər, bəlkə də keçə bilər. Yox, çətin. Bu, yəni ki, mənə gəlir, həm ifası zəifdir bir balaca bunun mahnısı da, çox belə şablon bir üslubda olan bir mahnıdır. Mənə gəlir, heç bir şey deyə bilməyəcək bu mahnı ilə bu ifaçı. Amma Eldar müəllim, bir sözlə deyim, vokala qaldıqda çox zəifdir, siz qeyd etdiyiniz kimi, həddindən artıq. Yəni, nəfəsi çatmır, yuxarı notları güclə götürür. Mən deyərdim ki, heç o götürmək də deyil notu, o qışqırmaqdır. Hətta. Hətta belə, yəni orada iki yer var ki, ağzındakı qışqırır, o düzgün götürmək deyil. Amma mənə niyə eləsə gəlir ki, bu mahnı irəli pillələrdə olacaq və hətta bu Eurovision-dan sonra çox istifadə olunacaq bu mahnı. Hörmətli müsiflərimiz, təşəkkür edirəm bugünkü proqramda iştirak etdiyinizə görə. Sağ olun. Biz, əziz tamaşaçılar, Eurovision xəbərlərini sizə təqdim etdik. 59-cu Avroviziya mahnı müsabiqəsi inşallah may ayının 6-sında, 8-sində və 10-unda Danimarkanın paytaxtı Kopenhagendə keçiriləcək və ayın 6-sında ilk yarım finalda Azərbaycan təmsilçisi olan Dilarə Kazımova
səhnədə yer alacaq, 8-ci çıxacaq səhnəyə və hər bir biz Dilaraya uğurlar arzu edirik. Bütün dünyadan Dilarəni dəstəkləməyə dəvət edirik, Dilaraya dəstək olmağa çağırırıq. Və gələn həftə yenidən inşallah qarşınızda olacaq və Respublikan Xalq Artistləri Faiq Sücəddinov, eyni zamanda Mübariz Tağıyev qonaqlarımız olacaq. 12 digər ölkələr haqqında danışacağıq, sizə görüntüləri təqdim edəcəyik və ekspertlərimizin rəylərini xəbər alacağıq. Ona görə qətiyyən sizə sağ olun demirik. Hələlik deyirik, əziz tamaşaçılar. Görüşənədək.